Rəsmi Tehran Azərbaycanla bağlı qadağa tətbiq edib. Belə ki, İran Naxtivan'a hərbi yük daşıyan təyyarələrimiz üçün öz hava məkanını bağlayıb. Ölkəmizə qarşı növbəti dəfə xəyanət edən İran İslam Respublikasının rəhbərliyi bu qərarın Azərbaycana elə bir mənfi təsiri olmayacağını unudub. Çünki Azərbaycanın öz ərazi subyektinə hərbi yük daşıması üçün alternativ hava məkanları mövcuddur. Qeyd edək ki, koronavirus pandemiyası dövründə İran'a və İran'dan yük daşımalar şimal-cənub beynəlxalq nəqliyyat dəhlizi ilə məhs Azərbaycandan keçməklə həyata keçirilib. Bu dəhlizdə ölkəmizin tranzit imkanları genişdir. Yəni lojistika məsələsində İran bizdən daha çox aslıdır. Nəyinkiy biz İran'dan bu qadağanı tətbiq edənlər sadəcə öz hissətlərini bir daha ortaya qoydular. Xatırladaq ki, Ötən ay tranzit uçuşları üçün Ermənistan Azərbaycana hava məkanını açıb. Biri düşmən Ermənistanın mövqeyi, digər isə dost bildiyimiz İranın